Thank you, Sailor. Çəki sayılır. Körpücüyə dəvət olunur Zeynalov Orxan. Çəki. Çəki sayılır. Çəki. Çəki sayılır. Nəbiyev, Rauf, Bakı, üçüncü yanaşma. Çəki sayılır. Çəki sahil, ştanqanın ağırlığı 146 kilogramdır. Çəki sahilir. Çəki sayılır. Çəki sayılır. İkinci yanaşması idmançının 110 kilogram Cahilov Tamerlan.
Çəki sayılır. Çəki sayılır. Hazırlaşsın. Səfərov Vasif 120 kilograma. Çəki sayılır. Neçə Çəki sayılır. Çəki sayılır. Bilmək olmaz, yox. Yüz 149 kilogram. Çəki sayılır. Sakit olun uşaqlar, xahiş edirəm, sakit olun. Saxla. Çəki sayılır.